Salam. Bu gün 18 oktyabr Azərbaycanın milli müstəqillik günüdür. Bugünkü Real intervyunu yerini təsadüfən seçməmişik. Çünki 1991-ci ilin 18 oktyabrında hadisələr məhz bu binada, o vaxtki Ali Sovetin binasında keçirilirdi. Bugün 1991-ci ilin 18 oktyabrını millət vəkili həmin vaxtda Ali Sovetin üzvü olmuş Tahir bəy Kərimli ilə müzakirə edəcəyik. Tahir bəy, xoş gördük bayramınız mübarək. Xoş gördük bayramınız mübarək olsun. Tahir bəy, 18 oktyabra qayıdaq 1991-ci ilə. Həmin gün necə xarakterizə eləyə bilərsiniz? Nə baş verdi həmin gün? Təşəkkür edirəm. Mən də Dövlət Müstəqilliyi günü münasibətində xalqımızı təbrik edirəm və Real TV-yə xüsusi minnətdarlığımı bildirirəm ki, belə əhəmiyyətli günü belə işıqlandırır, tamaşaçılarımıza geniş çatdırır. Onu deyim ki, Dövlət Müstəqilliyi ilə bağlı mən axırıncı sonuncu Milli Məclisin sessiyasında xüsusi söz aldım və çıxış elədim. Bu müstəqilliyin Azərbaycan xalqına heç də nimçədə verilmədiyini, boşqabda verilmədiyini və bunun üçün nə qədər mübarizə apardığımız, şəhidlər verdiyimiz, qan verdiyimiz bir daha xatırlatdım. O zaman müstəqillik üçün gələn yolda fədakarlıq göstərilən insanları xatırladıq və bu müstəqilliyin xalqımız üçün, vətəndaşlarımız üçün daha əl satan olması üçün, daha çox sevilməsi üçün nələrin lazım olduğunu bir daha xatırlatdım. Bəli, bu günü mən ciddi xatırlayıram. Biz buna kimi... Həmin günü, bax, gəldiniz Ali Sovetin binasına. Mən bildiyim qədəri həmin gün yetər sayın alınmaması ilə bağlı biraz qorxu var idi. Bax, həmin günü gəldiniz Ali Sovetin binasına. Həmin günü xahiş edirəm, mümkünsə. Təşəkkür edirəm. Bilirsinizmə, doğrudan da baxmayaraq ki, artıq çoxlarına məlumdur ki, dövlət müstəqilliyi ilə bağlı konstitusiya aktının qəbul edilməsində deməli, artıq rəhbərlikdə razılaşıb hardasa, buna baxmayaraq deputatların çoxu gəlməkdən imtina edirdi. Onları xüsus olaraq evdən çağırırdılar, ya kənardan gətirirdilər və ki, bu heç olmasa kvorum yaşansın. Çünki 350 nəfər deputat idi həmin zaman və bu deputatların əksəriyyəti olmalı idi. Onu deyim, məsələ o nədən ibarət idi? Məsələ ondan ibarət idi ki, bu həmin ilin mart ayında da bir referendum keçirilmişdi və o referendum keçirilməsi zamanı, yəni referendumdan əvvəl Milli Məclisdə müzakirələr olmuşdu. Milli Məclisdə müzakirələr zamanı təəssüf edirəm ki, çoxları SD-nin saxlanılmasına səs verdi, yalnız 43 deputat biz əleyhinə səs verdik. Mən məmnuniyyətlə istəyirəm ki, demokratik blokdan başqa burada o zaman üçün çox böyük dövlət adamı hesab elədiyimiz Heydər Əliyev də bu insanların arasında idi. Müstəqilliyi ilə bağlı qəti sözünü dedi ki, Azərbaycan müstəqil dövlət olmalıdır. Lakin indi belə bir vəziyyət yarandı və bu proseslər yavaş-yavaş keçdi. Biz avqustda dövlət suverenliyi haqqında qanun qəbullədik, Azərbaycan Respublikasının suverenliyi haqqında qəbul elədi. Avqustda dövlət müstəqilliyi haqqında bəyanat qəbul elədi. Lakin bu bəyannamələr də effektin vermədi. Çünki dünya bunlara əsasən çağırmırdı və bir sıra artıq köhnə SD-li dövlətləri müstəqilliyini elan eləmişdilər. Hətta biz gecişirdik. Ona görə 18-i biz toplaşdıq. Komünist partiyası artıq buraxıldı. Rayonlarda icra nümayəndələri, institut təşkil olunur ki, rayonlar rəhbəri eləsin. Və bu rəhbəri razı olandan sonra ancaq bu məclisin nümayəndələrini bir yerə yığmaq oldu və bunlar hamısı deməli, məmnuniyyətlə Azərbaycan dövlət müstəqilliyinə səs vermiş olsunlar. Əsas məsələ bu idi, doğrudur. Sonradan formal dekabr ayında da yenə referendum keçirildi. Referendumda artıq martda əgər xalqımız 93% SD-nin saxlanmasına səs vermişsə, indi dövlət müstəqilliyinə 95% səs verdi. Bu bir daha o zamanlar səs verməyə müəyyən qədər saxtakarlıq olduğunu ortaya qoyur ki, 6 ayda nə dəyişdi ki, belə vəziyyət yaransın. Amma məsələ bunun ən çox önəmi ondan ibarət idi ki, biz bilirik ki, 18-ci ildə biz dövlət müstəqilliyini əldə edəndə 21 ay bizə lazım olmuş ki, hətta faktiki şəkildə dünya dövlətləri müstəqilliyimizi tanımış olsun. Bunun əhəmiyyəti ondan ibarətdir, bu günün əhəmiyyəti xüsusilə ondan ibarətdir ki,
2 ay ərzində bizim üçün ən önəmli olan dövlətlər demək bu müstəqilliyi tanıdılar. Birinci Türkiyə tanıdı, dalıcan Rumuniya tanıdı, arxasınca İsveçrə, Amerika Birləşmiş Ştatları kimi böyük dövlət. Hətta Rusiyanın özü dekabrda Azərbaycan Respublikasının dövlət müstəqilliyini tanıdı. Bu çox önəmli bir məsələ idi. Yəni de yuri de facto Azərbaycanın tanınması idi. Ona görə artıq o referendum keçirilməsi özü də bir qədər əhəmiyyət itirdi. Ancaq yenə də qayıdıram ki, misal üçün biz o zaman bir nəzər yetirsək, bu doğrudur, SDR artıq çöp qışlı nəhəngə bənziyirdi. Yəni bu yıxılırdı şübhəsiz. Xüsusən Reagan-Qarbaçov görüşündən sonra dünya SDR daxilində demokratikləşməyə, aşağılıq hərəkatı başladı. Amma bu dünyada Amerika Birləşmiş Ştatları başda olmağın SDR-ni zaten çöktürmək istəyirdilər. Bunun üçün misal Səudiyana təzyiq elədilər, neftin qiymətini çox aşağı saldılar ki, SDR o vaxt neftdən gəlirin azalsın. Avropaya çəkilən dostluq neft kəmərinin qarşısı alındı, Əfqanistanda bir sıra proseslər həyata keçirildi. Amma ölkə içində hərəkat olmadan SDR-ni yıxmaq mümkün deyildi. Mən deyərdim ki, Pribaltikadan sonra ən önəmli SDR-nin dağılmasında istiqlaliyyətin qazanmağında Azərbaycan rol oynadı. Azərbaycan, çünki biz o vaxt erməni separatizmlə üz-üzə qalmışdıq. Bizim soydaşlarımız artıq 30 ili tamam olur, dədə-baba torpaqlarımız Ermənistandan qovlamışdılar və bizim Qarabağ qaçqınlarımız yaranmışdı. Bu, böyük bir hərəkat, yəni böyük bir, misal üçün, qaçqınların yerləşdirilməsi çox böyük problem idi, torpaqlarımızın uğrunda mübarizə və burada milli istiqlaliyyət uğrunda mübarizə bir qarışdı. Təsadüf deyil ki, 1989-cu ildə dünya bizi bir nömrəli istiqlalçı xalq kimi tanıdı. Heç kimin ağına gələ bilmir ki, bir müsəlman xalqı bu qədər ayağa qalxar, milyonla insan meydana çıxar. Amma bəzilər deyir ki, 91-ci ilin oktyabrında biz müstəqiliyi elan eləməsək belə SDR dağılacaqdı və biz nə vaxt onsuz da müstəqil olacaqdıq. Və bununla bağlı sizin mövqeyiniz nədən ibarət? Yox, mən bu məsələyə bir qədər toxundum. Doğrudur, bəzi Orta Asiya Respublikaları ki, bir növ hazır qəbul elədilər müstəqilliyi SDR dağılandan sonra. Amma hətta orada da vaxtilə Qazaxıstanda hadisələr olmuşdu. Bu necə ola bilər ki? Biz 20 yanvardan keçdik. Bunu yaddan çıxarmaq olmaz. İstiqlaliyyətimiz üçün yəni, 20 yanvardan keçdik. Oktyabrda başlamayıb. Oktyabrda başlamayıb. Əvvəla mən deyim ki, biz indi şəhidlər xiyabanı deyib. Bu istiqlaliyyət daim xalqımızın ürəyində olub, beynində olub. Bax elə bu yəni bir təxminən bir 30 metr aralı Türkiyə şəhidliyində mənim babamın qardaşı Ərbulu Dursunəli oğlunun adı həkk olub. Qafqaz İslam Ordusunun sırasında Bakının azad olunmasında deməli iştirak edib Azərbaycan istiqlalının uğrunda. Bir qədər aralı 100 metrdə bacım oğlu Şahin Seyidlinin qəbri var. Yəni ki, biz hətta bir nümunədə görürük ki, biz bu istiqlaliyyəti elə belə qazanmamışıq. Yəni deyirəm, 20 yanvardan keçmişik. Dünyanın ən böyük hadisələrindən biri idi. SDR rəhbərliyi öz xalqının belə deyək də üzərinə Azərbaycan xalqına tank top sürdü, qırdı, böyük, yəni bu elə belə olmayıb. Və biz bir epizodu xatırladım, mən Milli Məclisdə də bunu xatırlatdım. Misal biz burada mart ayında biz aclıq aksiyası keçirdik. 10 nəfər deputat qəti ki yol vermək olmaz SDR-in saxlanmasına istiqlal savaşı aparırdıq və bu zaman xalqımıza güvənirdik. 100 minlərlə insan bizi müdafiə edirdi. Biz təkcə 43 nəfər deyildik və o bizə qüvvə verirdi. Ancaq bizi buradan hərbi komendant vəziyyəti idi. Deməli ruslar aparanda çıxardanda, yəni bizim bax, mən ona xatırlatdım bir rus mayoruna ki, mən toxunmazlıq hüququ var, biz deputatıq, siz nə iş görürsünüz? Hətta o belə bir qədər yumşaldı. Amma təəssüf edirəm ki, o zamanki öz rus milislərimiz, Jiguli milis maşınında o zaman qoydular, biri mənim başımı ayaqlarının arasına almışdı, biri isə üstümdə oturmuşdu və o vaxtı Moskva prospekti adlanırdı. Uzaqda bıraxdılar, keyis bilmirdik, öldürəcəklər, dəniz atacaqlar. Orada gecə yarısı komendant vaxtında çöldə itlərdən başqa heç kim yox idi. Nə zülümlərlə biz yasamana gəlmişik, o azlıq aksiyasını davam elətdirməkdə ötürü qərargaha. Yəni, ölüm-dirim mübarizəsi aparırdı. Xalqımızla bir yerdə, biz deputatlar da burada. Yəni, bu elə belə bir məsələ deyildi və ona görə deyim ki, artıq bəlkə də 18 oktyabrda rahatlıqla bir qədər müstəqilliyimizi qəbul edə bildik, artıq aydın idi. Amma buna kimi imkan vermirdilər axı. Yəni, hər cəhətdən təzyiqlər vardı.
Mənim tək özümdən demirəm, bütün yoldaşlarımızın başına, fəal insanların başına, müstəqillik üçün çırpışan insanların başına nə oyunlar gətirilmədi, nə qədər biz şəhidlər verdik, nə qədər amansız yollardan getdik. Aydın Məmmədov itirdik, Dilarə xanımı itirdik, öldürdülər. Eldar Bağırov itirdik. Bunlar elə belə olmayıb. 20 yanvar şəhidlərini itirdik, sonra itirdik. Rayonlarımızda qalxmış Milli Azadlıq Hərəkatını nə dərəcədə boğurdular. Yəni Azərbaycan SSR-nin dağılmasına çox böyük önəmli rol oynayıb. Faktdır. Bu və bu böyük bir hadisədir. Ya, baxmayaraq ki, məhz SSR-nin dağılmasında özlərinin sadiq nökərləri olan ermənilər də rol oynadı. Ağam Bekyanın bəyanatı oldu, erməni separatizmi oldu. Zaten qərb onları əl almışdı, SSR-nin sərdən dağıtmaqdan ötürü. Amma Azərbaycan xalqı mərd mərdanə, istiqlalı uğrunda mübarizə aparırdı, Qarabağ uğrunda mübarizə aparırdı, haqq ədalət uğrunda mübarizə aparırdı. Və mən onu deyərdim ki, bu bizə elə belə başa gəlməyib. Bu xalqımızın böyük bir belə böyük bir nailiyyətidir və bu heç vaxt yaddan çıxmayacaq və bugünkü müstəqil Azərbaycan məhz həmin o təməl üzərində qurulub və biz bir daha deyim ki, həmin gün dövlət müstəqilliyi haqqında konstitusiya haqqında özümüzü Azərbaycan Xalq Cümhuriyyətinin hüquqi varisi elan edirik və həmin bir yüzilliyi də onu indi məmnuniyyətlə qeyd edirik. Tahir bəy, siz 27 il əvvəl bugün Ali Sovetin binasına gələndə əmin idiniz ki, bu müstəqillik aktı qəbul olunacaq? Yoxsa sizinizdə bir şübhə var idi? Əlbəttə şübhə yaşanırdı. İçərimizdə şübhə yaşanırdı. Amma artıq keçdiyimiz bayaq dedim. Biz suverenlik haqqında bəyannamə qəbulləmişdik və əvvəl başımız o qədər çəkmişdi ki, iqtisadi müstəqillik haqqında söhbət gedirdi. Digər dövlətlərdə artıq müstəqillik haqları qəbul olunmuşdu və biz GKÇP deyilən avqust hadisələrindən keçdik. Ondan sonra MDB-nin yaranması məsələlərinə baxdıq. 9 dövlətin deyək ki, Moskva altında yığışaraq yeni bir deməli SSR-nin bir modelini yaratmaq prosesləri oldu. Bütün bunlar o göstərir ki, bu dövlət SSR-i dağılmağa gedir və o dağılacaq və müstəqil dövlətlər qurulacaq. Amma hər bir halda çox təəssüf edirəm ki, bəzən insanlar buna inanmırdı ya mübarizə aparmırdı və ona görə deyirəm ki, bizim beynimizdə daim şuurumuzda istiqlal şuuru, istiqlal təfəkkürü, məfkurəsi olmalıdır ki, biz heç vaxt belə hallarla rastlaşmayaq ki, biz istiqlalımızı birdən qəbul eləmərik. Deməli 27 il keçir. Bax, bugün baxanda bu 27 illik bir dövrə baxanda Azərbaycan hardan hara gəldi? Yaxşı sualdır, təşəkkür edirəm. Bilirsinizmi, indi bu 27 il əvvəla dediyim kimi bizə belə asan başa gəlmədi. Biz nə qədər Qarabağda torpaqlarımızı itirdik. Bunu da bildirmək istəyirəm ki, vaxtilə 2-ci Dünya Müharibəsində deyərdilər ki, Stalingraddan oyanan vətən yoxdur. Volqadan oyanan vətən yoxdur. Və bunu da qeyd eləməliyəm ki, Qarabağdan oyanan vətən yoxdur. Qarabağdan biz gələcəkdə bütün Azərbaycanımızın bütövlük uğruna mübarizənin başlanğıcıdır. Qarabağ bizim üçün təkcə Qarabağın alınması deyil. Qarabağ bizə şərəf, böyük Azərbaycanın gələcək qurulmasıdır. Böyük millətim, biz böyük millətik. Onun kiçik bir hissəsi şimalda biz istiqlaliyyət qurmuşuq. Və bu istiqlaliyyət bütün dünya Azərbaycanlılarının vətənidir, dövlətidir. Bunu qorumalıyıq. Artıq bizim, misal üçün, o zamanlar özümüz savaşırdıq, ordumuz yox idi, Qarabağ uğrunda, hər şey özümüz gedirdik. Amma bugün bizim güclü ordumuz var, bizim təkcə valyut ehtiyatlarımız 46 milyardı keçir, güclü iqtisadiyyatımız var, hər yerdə böyük logistika mərkəzləri açılıb, böyük sənaye parkları, agroparklar, iqtisadiyyat inkişaf edir, ermənin xaric başqa dövlətlərlə yaxşı diplomatik münasibətlər qurmuşuq. Biz Birləşməmə Hərəkatının başında duracağı yaxında. Yəni bütün bu amallar onu göstərir ki, Azərbaycan çox böyük bir yol gəlib. Azərbaycan istiqlalı artıq dönməzdir. Sadəcə bunu sevməliyik. Və cənab prezidentin bu xəttini mən Milli Məclisdə dedim, müdafiə edirəm. Misal, indiyə kimi çəkirdik rayon mərkəzlərinə, şəhərlərə yolları, indi kətləri abadlaşdırırıq. Yəni, bu çox yaxşı aldı. İndi elə eləməliyik ki, hər bir vətəndaşımız, bütün cəmiyyət bu istiqlalın dadını tamsın, öz ailəsinin içində, özünün fərdində daha çox əldə eləsin, bu istiqlalı daha çox sevsin. Yəni, 27 il bundan əvvəl biz qorxurduq ki, hansısa dövlət bizi tanıyar, tanımaz, amma 27 il sonra Azərbaycan artıq dünyanın hesablaşdığı bir dövlətə çevrilib, Cənubi Qafqazın mərkəzinə çevrilib. Və bu illər ərzində bizim gördüyümüz işlər mən hesab edirəm ki, bizi bu səviyyəyə gətirdi, çatdırdı. Təbii doğru buyurursunuz. Hətta torpağımızın bir hissəsini itirməyimizə baxmayaraq, əslində Azərbaycan özünün kəndisindən daha böyükdür, özündən daha böyükdür.
dünyada 140 ölkə onu Birləşmiş Millətlər Təşkilatının qeyri-daimi üzvü seçdi. Yəni bu bizim dövlətə hörmət idi. Yəni iqtisadi cəhətdən tərəqqimiz, yenə dediyim kimi o geosiyasi vəziyyətimiz çox önəmlidir. Azərbaycan inşallah gələcəyi yaxşı olar. İnşallah. Xatırladım ki, biz bugün 18 oktyabr 1991-ci ili Azərbaycanın müstəqillik aktının qəbul olunduğu günü müzakirə edildik. Bayramınız mübarək. Bayramınız mübarək olsun.